Şimal, Cənub, Şimali Avropa ilə Cənub, Şərqi Asiya arasında dəhliz rolunu oynayacaq iri miqyaslı layihədir. Onun reallaşdırılması Azərbaycan, İran və Rusiya dəmir yollarının birləşməsinə səbəb olacaq. İlkin mərhələdə dəhliz vasitəsilə il ərzində 5 milyon ton yükün daşınması nəzərdə tutulur. Gələcəkdə isə yük daşımanın həcminin 10 milyon tona çatdırılması planlaşdırılır. Üç ölkə prezidentinin Bakı görüşündə məhz Şimal-Cənub dəhlizinin əsas müzakirə mövzusu olacağı gözlənilir. Azərbaycan və İran ərazisindən keçən Şimal-Cənub dəhlizi böyük əhəmiyyətə malikdir. Layihənin reallaşdırılmasında bütün region dövlətləri maraqlıdırlar. Bu sadəcə siyasi deyil, həm də geosiyasi və regional məsələdir. İlk növbədə layihənin reallaşdırılmasında Rusiya və İran maraqlıdır. Azərbaycanın bu ölkələrlə sıx iqtisadi, humanitar əlaqələri var. Bu baxımdan Şimal-Cənub layihəsi 3 ölkənin, daha sonra isə regiondakı digər ölkələrin də əlaqələrinin genişləndirilməsinə imkan verəcək. Layihənin reallaşdırılması ölkə başçılarının diqqət mərkəzindədir. Layihə reallaşdırıldıqdan sonra bütün iştirakçılarına gəlir gətirəcək. İran üzərindən sanksiyaların götürüldüyü bir vaxtda ölkənin iqtisadiyyatı tərəqqi dövrünü yaşayır və Azərbaycan bundan maksimal istifadə edə bilər. Ekspertlər layihənin kənd təsərrüfatı, sənaye və iqtisadiyyatın digər aparıcı sahələrinə müsbət təsir edəcəyi qənaətindədirlər. Bakı görüşünün Azərbaycanla Rusiya arasında da ciddi əməkdaşlıq perspektivlərini ortaya qoyacağı proqnozlaşdırılır.